Odun öz sözü, suyun öz sözü, torpağın, küləyin öz sözü vardı. Quşlar, heyvanlar da söz dedi. Adəm oğlu Adəmə söz deyildi bu hikmətləri ilə. Adəm oğlu Adəmə söz verildi. Sözün zər verildi. Sözün zərgarı etdi insanı Tanrı. Sözün fəhmi, sözün zəhmi, nəhayət sözün vəhi nazil oldu insana. Sözü dərk etmək üçün, sözə dönmək üçün. Bəşər tarixi yaranandan bilirsiniz ki, ilk insan Həzrəti Adəm olmuşdur. Və Həzrəti Adəm Allah Taalanın sözü vasitəsilə, əmri vasitəsilə yer üzərinə yendirilmişdir. Və ilk Peyğəmbərimiz olmuşdur. O, Allah Taalanı bizə tanıdan, tövhid dinini bizə bildirən Adəm əleyhissalam, ondan sonra İbrahim əleyhissalam olmuşdur. Və bunların hər biri də nə vasitəsilə olmuşdur? Vəh vasitəsilə olmuşdur. Bu vəh də Allah Taalanın peyğəmbərlərinə müraciətidir. Və bu müraciət sözlü vasitə ilə olur. Bir var ki, ilham bu insanın qəlbinə daman, içindən gələn bir sözdür. Bir də vardır vəh. Bu vəh isə Allahın peyğəmbərlərinə göndərdiyi bir söz, onların eşidə biləcəyi bir səsdir. Səs də söz səslərdən yaranmışdır, bilirsiniz ki. İslam dini sözə çox böyük bir əhəmiyyət verir. Ümumiyyətlə, bütün bəşər aləmi məxluqat sözə böyük bir əhəmiyyət verir. Tək dinimizi deyə bilmərəm, xarici alimlərin sözü, William Martin belə bir sözü vardır ki, söz həyat deyildir. Amma sözsüz də həyatı təsəvvür eləmək olmur. Çünki həyatda baş verənlərin hamısı həyatı mənimsəmə söz vasitəsi ilədir. Yoxdan var olan söz, həyatı var edən söz, bilmədiklərimizi İzhar edən bir söz. Bunu, məsələn, məşhur bizim dahi Nizami Gəncəvi nə demişdi? İnsanın sözü olmadan həyatın dəyəri olmaz. Yəni, həyata dəyər verən, ona maraq qazandıran, onu başa düşürməyə can atdıran sözdür. İnsanı biz nə ilə tanıya bilərik? Özünün izhar elədiyi sözlə tanıya bilərik. Yəni, deyirlər ki, Allah Taalanın ikinci təcəllisi, yəni hürfilikdə belə bir düşüncə var ki, birinci təcəlli insanın özündə göstərir. Necə Həzrət Əliyin bir sözü var, deyir, özünü tanıyan Allahını tanımış olar. İnsan, yəni, insan nədir? İnsan Allahın yaratdığıdır. Necə bir valideyni, ailəni bilmək üçün onun, deyir, uşaq evin güzgüsüdür. Onun övladına düzdür, bəzən bu düz çıxmasa da, amma əksər hallarda bu gen, bu tərbiyə özün uşaqda təzahür eləyir və Allahın bir sifətini görmək üçün insana baxırsan və onda gözəl sifətlər olanda Allaha həm sənə şükür eləyirsən ki, Ya Rəb, sənin yaratdığına şükür. İkincisi isə sözdür. Necə ki, bütün bu yaratdığın söz vasitəsilə kun, ərəb dilində kun, ol mənasında vermişdir. Dinsən də, dinməsən də sözün daima görünür. Sözün üzündə görünür. Sözün gözündə görünür. Sözün əməlində görünür. Nəyə gətirirəm sözümü? Bəzən hürfilər deyir ki, insanın üz cizgisində belə Allah Taalanın adı yazılıb. Necə ki, indi ərəb əlifbasını bilənlər təsəvvür eləyəcəklər. Burnumuz əlif, yanağımız ləm, gözlərimiz ha Allaha işarəsini bildirir. Bunlarda çox orada mistik düşüncələr, mülahizələr, əbcət hesabları ilə, rəqəmlərin hesabları, yəni bu haqda çox geniş danışmaq olar, amma mən əsas mahiyyətə varmaq istəyirəm. Yenə də o nöqtəyə gəlib çıxıram ki, Allahın belə ikinci təcəllisi söz vasitəsi ilədir. Peyğəmbər əleyhissalama nə ilə başlamışdı Cənab-ı Cəbrail? İqra, bi ismi rəbbikəlləzi, oxu, yaradan Allahın adı ilə oxu. Yəni, oxumaq, söz. Söz nə deməkdir? Söz həyatdır, söz elmdir, söz insanın özünü başqasına tanıtmağıdır. Niyə deyirlər ki, insanı zahirən gəlişi ilə qarşılayırlar, görünüşü ilə qarşılayırlar, amma danışığı ilə yola salırlar? Nədir bu danışıq? Bu danışıq onun əqlinin, şuurunun, savadının, tərbiyəsinin bir izharıdır.
Və bu qarşındakı insanın danışığını anlamaq üçün onun bilik səviyyəsini, söz ehtiyatını mı deyək, gözəl mi sözcü, bəd sözlü mü olduğunu anlamaq üçün onun qarşısındakı insanın öz ölçü dərəcəsi düzgün olmalıdır. Hər halda insanın özü nə qədər anlayışlı, nə qədər düzgün sözlü, nə qədər dünya görüşlü olarsa, bir o qədər qarşısındakinə düzgün qiyməti verə bilər və onu anlaya bilər. Bir sözlə söz həyatdır, sözsüz həyat yoxdur. Bu haqda Nəsimi yazıb, dahi Nizami yazıb, bir çox alimlərimiz, bir çox ədiblərimiz. Necə gözəl bunların Nəsiminin söz rədifli, sözün rədifli əsərləri vardır ki, bunlardan da misal gətirmək olar. Sözün çəkisi vardır, sözün ölçüsü vardır. Sözün şux qaməti, sözün hörməti vardır. Zaman etibarilə sözün... Yəni, sözün zamana bağlılığı var, yoxsa? Məncə, insanın zamana bağlılığı var. Sözün? Sözün əhəmiyyətinin itirməsi, kəsərinin itirməsi ola bilər. Və o da nədən əmələ gəlir? İnanırsınız, mən sizə deyim ki, mən belə başa düşürəm, yəqin onu çox insanlar bu cür qəbul edirlər. Söz insanın iradəsidir. Söz insanın mənəviyyatıdır. O sözün dəyişməyi hansısa bir dəyişilmiş mənəviyyatdan gələn bir zuhurdur, deyərdim. Yəni, söz deyir, o söz var kəsər savaşı, söz var kəsər başı. Yəni, ona görə mən deyərdim ki, o zamanla söz dəyişmir, zamanla mənəviyyat, insanlıq dəyişir ki, bu sözün dəyişməyə gəlib bizə bu cür görsənir. Sözü qərib salsan özündən, qalmaz o sözün kəsədi. Söz də sevir səndə olan iradəni. Sözün varsa, de sözünü o anda. Söz zamanını gözləyər. Zaman onda deyər sözünü. Söz necə yaranıb, o cürdə qalıb, yenə də dediyim məsələ budur ki, mahiyyət dəyişib, o sözü verən dəyişib, o sözü dövran dəyişib. Yəni, söz həmin, necə deyim, verilən adlardır ki, həmin biz nə də yaranandan biz bilmişik ki, and içmişik nəyə? Yaradana, indi bəzi xurafat adlar var idi ki, çörəyə, nə bilim, Qurana, Qurana indi and içilmək ən axırıncı məqam olmalıdır. Əvvəl insanların içində bir Allah qorxusu var idi. Bunu and içəndə ən axır anda, ən axır zamanda eləyərlər ki, artıq heç nəyə sübutları çatmayanda. Amma indi elə bir vəziyyətdir ki, necə deyir, müsəlmanların sayı artdıqca qiyamətin əlamətlərindən möminin sayı azalacaq. Artıq o andlar da o sözü mahiyyətdən saldı Mahir müəllim. And olsun sözə ki, söz özü bir candır. And içməyə başqa nə var ki? Söz özü cümlə cahandır. Məncə, bu sözün tam olması üçün nəyə görə hələ neçə əsr bundan əvvəl Peyğəmbər əleyhissalama Mühəmmədül Əmin deyərdilər. Əmin nə deməkdir? Doğruluq, doğruçuluq, işində dürüst, etibarı biri olmaq deməkdir də. Bunu bu niyə qazanmışdı? Çünki sözünə bütöv bir insan idi. Hələ Peyğəmbəri yona gəlməmişdən, 25 yaşındaykən belə bu insan bütün elin, obanın, Ərəb yarımadasında, o öz dövründə yaşadığı əhatənin ən sadiq bir insanı idi. Hətta düşmənləri belə, onu istəməyənlər belə onun doğruluğuna əmin idilər və öz var dövlətlərini ona etibar eləyə bilər. Nədən irəli gəlirdi? Verdiyi sözün üstündə durmağından. Doğru danışan Mühəmmədül Əmin, Sıddıq. Nə deməkdir? Yəni, elədir, bugün də varımızdır. Bugün də o cür insanlarımız, o cür, necə deyim, möminlərimiz, o cür şəxsiyyətlərimiz var. Amma çox təəssüflər olsun ki, bəzi, necə deyim, insan nəyəsə bir necə deyim, bir məsələ ilə üzbəyiz qaldıqda və yaxud da vəziyyətdən çıxmaq üçün sözün dəyişmək məcburiyyətində qalır. Bəzən elə olur ki, elə yalanlar var ki, bunlara
şirin yalanlar mı, yaxşı yalanlar deyirlər. Lazımdır bu. Hansı yalanlar lazımdır? Kiminsə ailəsini qorumaq üçün, kimisə bir müsibətdən, bir pislikdən, bir riyakarlıqdan qorumaq üçün, onu o getdiyi yoldan çəkindirmək üçün bəzən onlar da lazımdır. Yəni, bunda biz deyə bilmərik ki, bu sözünün bütöv verən bir insan deyil. Bəzən onun, orada o zaman da sözü dəyişmək olur, amma nə edirsən, eləyəsən ki, insanlığın, ətrafının xeyri üçün olsun. Söz-özü düz, doğru danacaq. Onu kim düz danışır, kim doğru deyir. Düz danışanlar danışıb, söz danışıb. Doğru deyənlər sözün əhli olub. Sözləri özünə, özləri sözünə dönüb. Məsum edib söz onları. Onlar bilib sözün qüdrətini. Bu nə qədər danışdı, nə qədər tələffüz elədi, bu da insanın beyninin, qəlbinin məhsuludur. Deyir, əməllər niyyətlərə görədir. İstədiyin əməli eləyirsənsə, deməli, sən buna niyyətlənmişsən və hazırlanmışsan, həmin o sözü də ağzından çıxardırsansa, deməli, sənin niyyətin buydu, sən bunu eləmə. Bəzən düzdür, elə olur ki, insan istəmədiyi anda da bəzi şeyləri söyləyə bilər, qeyri-iradə olaraq. Amma yenə də ağıllı adam, şuurlu insan özünü idarə etmək məcburiyyətindədir də. Sözümü nəyə gətirirəm? Əməllər niyyətlərə görədir və bu deyilən sözdə tələffüz olunan kəlimə də insanın beyninin məhsuludur, düşüncəsinin məhsuludur. Ona görə də kimin əhatə dairəsi, dünya görüşü, məntiqi nə qədərdirsə danışdığı kəlimələr də o miqdarda olmalıdır. Nəfəsimin də heç vaxtını, zamanını bilmirəm. Nə vaxt gəlib gedəcəyini də bilmirəm. Sözümün də bitəcəyi zamanından xəbərim yox. Yəqin bitər o da bir vaxt. Gəl ki, onu da israf edib necə gəldi demək olmaz. Deməli, İslamda israfçılıq nəyə, əsasən israfçılıq nəyə götürürlər? Vaxtın israfın, zamanın israfın, canın israfın, sözün israfın. Ümumiyyətlə, bütün ədiblər, ağıllı insanlar, İslam alimləri, öz yerin ədəb ərkanı bilən şəxslər həmişə məsləhət görmüşlər ki, lazım olmayan yerdə, hətta belə lazım olsa çox vaxtı susmaq məsləhətdir. O susmaq bəzən insanı yanlış anlaşılmaqdan çəkindirər, bəzən insanı bir çox təhlükələrdən qoruya bilər. Bir də ki, elə bir məqamlar var ki, insan artıq özünə dur deməyə bacarmalıdır. Hər bir kəsin yanında, bizdə bilirsiniz də, milli mentalitetdə də vardır ki, böyük-kiçik yanında sözü bilməlisən, bəzən heç onların yanında danışmağa belə ehtiyac qalmır, hacət qalmır. Mənə elə gəlir ki, bəzən susmaq daha məsləhətlidir. Yenə də bu susmaq, mən yenə deyirəm, insanın ağlının, zəkasının təzahürüdür ki, vaxtında dayanmağı bacarmaq lazımdır. Sözü yersiz deyib kəsərdən salmaq olmaz. Sözü qiymətli bilmək lazımdır. Söz gəlməsə demə ona. Sus, sakit ol. Qoy sözün özündə olsun. Qiymətlənsin o söz, çünki oturur. Söz hara gedir? Mən birinci belə dərk edirəm ki, sözün qarşımdakı insana gedir birinci. Yəni, birinci qulağa, qulaq qəbul elədi. Və bu qarşımdakı insan onun nəticə çıxartdı ki, sənin ona münasibətin nədir? Və artıq onun gözündə sən formalaşdın. Bir kəlmə sözünlə belə artıq sən onun necə deyim, gözündə öz yerini tuta bildin. Və o söz burada deyildi, bitirilmədi. Yəni, hər birimizin başına gələn bir hadisədir ki, biz gedirik və o söz haqqında bəlkə də onu o an olduğu kimi başa düşməmişik. Amma götür-qoy eləyəndən sonra o sözün mahiyyətinə varırıq və anlayırıq ki, bu nə deməkdir. Bir kəlmə bizə bəlkə də bir neçə cümləni, bir neçə anı, bir neçə hadisəni də aşkar eləyə bilər. Necə ki, Qurani Kərimdə bir kəlmə söz vardır ki, onun vərəqlərlə təfsirləri ola bilərdi. Quran bu məsələlərlə çoxdur, zəngindir. Söz hakimdir, qərar verir. Qərar verib müttəhimə. Söz verdimsə,
o sözümün əsirliyəm. Deyir, söz sənindir, sir sənindir. Elə ki, ağzından çıxdı, sən onun əsirisən. Söz səndəykən, sənin əsirindir. Səndən çıxdısa, sən onun əsirisən. Bir onu bilirəm ki, o sözün əsiri olmamaq üçün insan qarşısındakinin hər bir vəziyyətini nəzərə almalı və o dediyi sözün ona ya ancaq yaxşıya doğru təsirini, əgər hər hansısa bir acı bir söz deyəcəkdirsə də, onu da elə bir vəziyyətdə deməlidir ki, o deyir, mərdi qova-qova namərd eləməsin. Onu düzgün bir yola gətirə biləcək bir səviyyədə eləsin. Peyğəmbər əleyhissalamın bir gözəl hədisi var. Deyir ki, qonşularınıza yaxşılıq eləyin, valideynlər bizə yaxşılıq eləyin. Mən ümumi bir şəkildə deyirəm, əgər bunu maddi yönlə bacara bilmirsinizsə, heç olmasa dilinizlə, xoş sifətinizlə, təbəssümünüzlə, gözəl bir sözünüzlə onun ürəyini açın, o mərhəməti, o rəhməti onunla göstərin. Və yaxud da deyir, hər hansısa bir hadisədə bir mövqeyiniz yoxdursa, susun, yaralamayın insanları. Yəni, bu sözü də ola bilsin, hər hansısa bir fizikaya, atmosferə gedər. Amma qarşındakində dəyib özvə mütləq qayıdacaq. Bu miran kimidir, yaxşı da qayıdacaq, pis də qayıdacaq. Bəzən bir kəlmə söz ətrafındakı insana elə bir qanat verə bilər, onu yaşada bilər. Deyilən sözlər heç vaxt bitməz, heç vaxt batmaz. Hər sözün əbədi bir səbri var. Ki, deyilibsə, qayıdacaq. O insanın iç aləmidir. O biri xeyir dua verəndə diqqət verirsiniz, nə qədər bəlağətli deyir onun içindən. Bir nəfər deyir, Allah xoşbəxt eləsin, amma biri dastan oxuyur bu haqda. Kimin nə cür bacarırsa, kimin beynin məhsulu nədirsə, o cürdə ishar eləyir. Deyərdim ki, söz qəlbin, beynin, hərəkətlərin bir isharıdır, bir səsidir. Budur söz. Nə deyir cahiz? Böyük ərəb ədəbi cahiz var. Deyir söz, deyil, bir orqandır. Yəni, əlvi xeyrə istifadə elədiyin kimi, gözüvi xeyrə istifadə elədiyin, ayağı bir xeyr işə atdığın kimi, dilvi də o xeyrə istifadə eləməlisən. Və dil o sözü hərəkətə gətirən bir orqandır. Bəli, və bu dili də xeyrə istifadə eləməlisən. Varımız da söz, dövlətimiz də sözdür söz. Azalmayan, tükənməyən sərvətdir söz. Bu sərvətdən qəsr tikim varlığımı saxlamaq üçün. İnsan hər halı ilə şükür eləyib, öz-özünə təsəlli verib xilas ola bilər. İnsan naşükür olmamalıdır. Allah Taala buna göz veribsə, ayaq veribsə, tutacaq bir əl veribsə, az da olsa hər hansısa bir işi varsa, başının üstündə yağışlı, qarlı gündə bir koması varsa, hər halına şükür eləyib xilas olduğunu anlamalıdır və daim özündən yüksəyə yox, özündən aşağıya baxmalıdır ki, Ya Rəb, sənin şükür verdiyin bugünə, şükür sənin verdiyin bu həyata. Söz nədir? Söz bəzən biz içimizdə bütün günü danışıq, hər birimizdə olur da bu, zikir nədir? Allahla psixologa gedirik, amma düşünmürük ki, elə ən gözəl psixolog bizi yaradandır və hər halımızla ona açıla bilirik. Gizlimizi bilir, örtünümüzü bilir, içimizdə olanı bilir, psixolog bilməyəni bu bilir. Və o namazda ki, o sonda ki, oturub, bəzən insan öz halı ilə müqayisə eləyir də, ozula bilsin ki, bu çox insan bəzən namazı qılanda belə, necə deyim, ruslarda stroyni deyərlər, qamətli bir şəkildə dolurduğun halda namazın axırında çarəsiz oturursan, Allahdan diləklərin, istəklərin var. Bax, odur qəlbinin xilası. Həmin o istəklə xilasa çatırsan ki, Ya Rəb, elədiyim dilimə şükür, düşünən beynimə şükür, sənə əl açan əllərimə şükür, xilas içimizdədir. Hər birimiz belə olsaq və Peyğəmbər əleyhissalamın belə bir hədisi var idi. Dedilər ki, Ya Rəsulallah,
axır məqamlarında qorxursan insanlar qövmümüz yenə bütpərəs olsun, deyir, yox, qorxmuram bütpərəs olsun. Bəs nədən çəkinirsən, dedi, malpərəslikdən çəkinirəm. İnsanların latı, mənatı, uzuzanı sildik qəlblərindən. Amma bu mal, dövlət sevgisini heç cür çıxarda bilməyəcək və bu insanlığı məhv eləyə biləcək. Biz xilasımızı, bu, necə deyim, mal pərəstliyimizi bitirməklə qutara bilərik. Sözün min cür rəngi var. Rəngləri tanıyasan gərək. Bir rəngi də səhv etsən əgər, qarışar mini də bir-birinə. Öz rəngin də bilinməz. Olsa sözün xurafat. Möhumat nədir, xurafat nədir? Lazım olan elmi, lazım olan istəyir din olsun, istəyir hansısa bir elm olsun, bir məlumat olsun, onu düzgün bilməməkdir. Bu, bunu düzgün bilsə və buna bu söz vasitəsilə, danışdığımız bu mövzudakı bu söz vasitəsilə buna düzgün çatdırsalar, bu insan riyakarcasına qorxmaz, peşmançılıq hissindən yaxasını qurtarar. Xurafat nədir? Möhumat nədir? Bilmədiyin bir şey haqqında şəhk gətirirsən, birdən belə olasan belə. İnsan bilsə ki, onu yaradan Allah Taala ana bətnindəykən onun alın yazısını yazıb və nə olub, qədər qəzabı nədir, bilir, budur, bundan başqa bunun yoxdur. Yalnız deyirsən, yaxşı əməllərinlə bu pisi yaxşıya çıxarda bilərsən, o da sənə pis yazmayıb, o görüb bunu qeyd eləyib. Necə rəngin çəkir, nə var orada qoyur? Uzi nədir, onu yazır, verir. O da gələcəyi görüb bunu yazıb. Yalnız yaxşı əməlləri ilə, xeyirxəq əməlləri ilə bunun qarşısını ala bilərsən. Xurafatın da, möhumatın da qarşısını almaq üçün düzgün sözlərlə, aydın sözlərlə hər bir şeyi açıq şəkildə insanlığa bildirmək lazımdır. Gedirəm sözsüzlüyə. O sözsüzlükdə sözü görmək üçün. Sükut edib sözün ürək səsini eşitmək üçün, sözün sonunun əvvəlini görmək üçün, sözə dönüb gəlmək üçün.